Mən Hacıyev Süphan Hüseyin oğlu Gəncə şəhərində Ünvanda yaşayırdım. 2018-ci ilin fevral ayının 12-sində Gəncə şəhərinin köhnə icra hakimiyyəti tərəfindən Mustafayev Maharət, Süleymanov Nərman Azər Avtoyolun Daşkəsəndə olan, Gəncədə olan müdürü bələdiyyə işçiləri tərəfindən, polis idarəsi tərəfindən məni buradan zorla çıxartdılar. Nə tər çıxartdılar, onu bütün qonu-qonşular da gördü. Üçüncü səfərdir mən bundan ekran qarşısına çıxıram. Heç bir yerdən də mənə nə bir dərdimə, halıma yanan var. Heç bir tərəfdən də bir nəfər də bir şey demiş ki, görə sənə bala başına nə iş gəlir. Evimi, eşimi dağıtdılar, veşimi çöldə yandırdılar. Xəstəxanamı da çöldə pasteldə qoydular. Düz ola bilə bilə savadsız danışaram. Savadsız danışmamın da məqsədi odur ki, üzr istəyirəm. Ömrü boyu uşaqlıqdan bu mülkdə əziyyət çəkib özümüzə mülk yaratmışıq. Bəzi məmurların balası kimi Azərbaycan pulunla Londonda oxuyub və yaxud da Las Vegasda Azərbaycan pulunu kazinolarda ucuzmamışam. Məktəbə də getməməyimin səbəbi odur ki, bu mülkü əziyyət çəkib özümüzə mülk yaratmışıq. Bizim əlimizdən gəlindi, bura zorla alındı. Zorla alındı mən əlimdən. Hansı məqsədlə də alındı? Bunu mən Süleymanov Nərman, bunu mən 2019-un yanvar ayının 3-də idarəsinə çağırıb, idarəsində mən dedi ki, Gəncə şəhərində Əziz Əliyev adına küçə başdan ayağa asfaltlandı, on pul əvəzində sənin yerin verildi. Azər Avtoyolu sədri Salih Məmmədov, oğlu Süphan Məmmədova hədiyə verildi. Bu harada görünür ki, küçə asfaltlana, on pul əvəzində xalqın mülkü hökumətə keçə. Bunu düzdür, dəfələrlə mən demişəm, dəfələrlə çox adam da bilir. İntası heç bir tərəfdən mənə bir kömək də yoxdur. Qalmışam küçələrdə. Uşaq bu ünvandan əsgərliyə getdi, indi uşaq qadif gəlib, Allah bütün əsgərlərimizi qorusun. İndi qadif gəlib, uşaq mənlə baravar orada-burada qalır. Budur sizin saxladığınız ölkə, budur sizin saxladığınız, budur danışan da deyirsiniz əmin-amanlıqdır, gözəllikdir. Budur əmin-amanlıqınız, budur gözəlliyiniz sizin. Harada görünüb belə bir şey? Bir nəfər niyə çağırıb maraqlanmış ki, abala bu nə işdir başına gəlib, bir belə məmurlar. Amma mən burdan üzümü tutub desəm ki, bu çayın qırağında neft çıxır, Allah haqqı bir dənə nazirlər aparatı, bir dənə deputatlar qalmayacaq. Hamısı üstümə gələcək ki, o harda çıxır həmən neft. Ona görə bu sizə xeyir eləmir də millətin belə günü. Budur sizin gözəlliyiniz. Millət uca əlinizdən ölkəni tərk eləmirdi. Siz məmurların əlindən uca millət qaçıb gedibdir düzlərə. Siz məmurların əlində bir belə haqsızlıq ta olmaz. Mən buradan üzümü tuturam ölkə başçısı, cənab prezident, sizə bu nətər olan bir şeydir ki, küçə asfaltdana özə hansı bir küçə, Əziz Əliyev adına olan bir küçə, asfaltdana o pul əvəzində mənim mülküm keçsin hökumətə, Salih Məmmədovun oğluna hədiyə verilsin. Düzdür, aprel ayının 26-sı mən Salih müəllim məni qəbul elədi, çox sağ olsun. Yüksək səviyyədə qəbul elədi, yüksək səviyyədə də ötürdü, təhlükdə də söhbət elədi. Onun bu dərəcədə olduğunu bilmirdim. Mən elə bilirdim ki, Salih müəllimi mənə düzdür, çox tərifləmişdilər. Mən elə bilirdim, Salih müəllim mənim bu mülkümü özümə qaytaracaq. O da əmələ gəlmədi. Mən buradan ölkə başçısı, cənab prezident, üzümü tutub sizdən mən deyirəm, sizdən mənlə yardım istəmirəm, kömək istəmirəm. Heç bir şey istəmirəm mən sizdən. Sadəcə olaraq, mənim bu mülkümü mənim özümə qaytarasınız. Nə qədər olaraq bu? Məni kimsi də Gəncə şəhərində nə qədərdir? Nə qədərdir? Siz məmurların əlindən qaçıb gedibdir hamısı. Siz məmurların əlindən Cəmaat Üzrə Respublikanı tərk eləyir. Rasiyan düzünə gedin, saat 5-də, 6-da görün. Marşruta mini 7-8 nəfər adam varsa da onun hamısı Azərbaycan xalqıdır. Şofirdən sorsun, bəlkə də şofir də Azərbaycanlıdır. Dolanmaq ucbatından qaçıb, öyünü, eşini məni şimalindən alınıb qaçılıbdır. Bir belə ta haqsızlıq, bir belə ta dərdiniz kimə deyəsən, nə dərdiyə, keçən səfərdə çəkiliş elədim. Valla heç bir xəbər ətər yoxdur. Ucad Camat, Milli Məclisə şikayət eləmək əvəzinə 13-cü kanala şikayətini bildirir. Genəsə olsun 13-cü kanal Camatın bu günündə şıxlandırır. Üzümü buradan tutub sizə deyirəm, cənab prezident, siz hakimiyyətə gələndən
Ailəli sizi dəstəklədi, sizin arxanızda durduq, gücümüz çatan qədər sizi ucaqdıq, axırda sizin məmurlar bunu nağardır, çöllərdə qoymaqdır. Məmurlar elə eləyir ki, millət sizdən dönsün, bunu məmurlar yaradır, cənab prezident. Bir belə ta haqsızlıq dərdini kimə deyəsən, ara deyəsən. Gör nə qədər bütün qurumlarımız bu gündədir, bütün qurumlarımız. Mən buradan bir də üzümü tuturam Azərbaycan rəhbərliyinə, Gəncədə olan rəhbərliyinə. Nətəryan, vətəndaşın sayğacını, kartı itəndə nənəsinin babasının kimliyinə kimi istəyirsən. Və mənim sayğacımı buradan nətərsən şotdan çıxardırsan, mən mənim heç arada kimliyim olmadan, heç arada mən qolça əhmədən, nətər çıxardırsan mənim buradan sayğacımı. İnsafınız olsun da, Allahınız olsun da, məndən, əhalidən qorxmuşsunuzsa, Allahdan qorxun.